Azərbaycan Miqrasiya Mərkəzi İctimai Birliği Beynəlxalq Mətbuat Mərkəzində Miqrasiya Məcəlləsi layihəsi ilə bağlı dinləmələr keçirib. Mərkəzin rəhbəri Əlövsət Əliyev layihənin ictimaiyyətlə müzakirə olunmadan parlamentə çıxarılmasının doğru olmadığını bildirib. Layihəni mükəmməllikdən çox uzaq adlandırıb. Miqrasiya, immiqrasiya, vətəndaşlığın verilməsi, qaçqınların statusu kimi bir çox məsələlərin həllində layihədə natamamlıq olduğu nəzərə çatdırılıb. Miqrasiya məsələlərinin bu məcəllə ilə tənzimlənəcəyi halda hansı qanunlara dəyişikliklər olunmasının göstərilməməsi tənqid edilib. Azərbaycanda bir il yaşamaq üçün 500 min manat investisiya yatırılması qoyulan şərtə adekvat hesab olunmayıb. Layihədə Azərbaycana gələn miqrantın Azərbaycan dilini bilməsi müddəası əsassız sayılıb. Əlövsət Əliyev layihənin ancaq əmək miqrasiyası hissəsinin daha əhatəli olduğunu söyləyib. Amma bununla belə məcəllənin layihədə nəzərdə tutulduğu şəkildə qəbul olunması mümkünsüz hesab edilib. Azərbaycan İmmiqrasiya Məcəlləsi Azərbaycanda immiqrasiya prinsiplərinə ziddir. İmmiqrasiya şəxsin vətəndaşı olduğu ölkədən başqa ölkəyə getməsi üçün aldığı icazə əsasında getməsi prosesidir. Bizim məcəllə isə deyir ki, immiqrant, sən gəl Azərbaycana, Azərbaycanda bir il yaşayarsan iki dəfə və hər dəfə də bir il yaşamaq üçün Azərbaycanda 500 min sərmayə yatırlarsan, bu da şərtlərdən biridir, 500 min sərmayənin qoyulması. Ondan sonra baxarıq, sənə immiqrant statusu verərik, yoxsa yox. Bu, Azərbaycan Respublikasının sərhədlərinin Azərbaycana sərmayə qoymaq istəyənlərə bağlanması riskidir. Və bu cür, mən isə bildirəm, normativ sənədlərin bu prinsip əsasında qəbul olunması yol verilməzdir. Azərbaycanda vətəndaşlıq haqqında qanun var, qaçqın statusunun müəyyənləşdirilməsi haqqında qanun var, immiqrasiya haqqında qanun var. Əmək miqrasiyası ilə bağlı məcəllənin hissəsi çox mükəmməl hazırlanıb. Tam mükəmməl demək olmasa, sanki bu layihəni hazırlayan əmək miqrasiyası ilə bağlı olan görməsi tamam başqa struktur və başqa təşkilat tərəfindən hazırlanıb. Digərləri isə başqa təşkilatlar tərəfindən hazırlanıb. Ona görə eyni zamanda əsnəblərin Azərbaycana inteqrasiyası ilə bağlı heç bir bənd nəzərdə tutulmuyor. Yəni əsnəbi Azərbaycan Respublikasına gəlirsə, Azərbaycanın milli adətlərini öyrənməlidir, Azərbaycanın dövlət dilini öyrənməlidir. Azərbaycanın, təsəvvür, yeni dəyişikliyə görə Azərbaycana gələn əcnəbi Azərbaycan dövlət dilini bilməsi barədə sənəd təqdim etməlidir. Bu nə qədər normal? Azərbaycan Respublikası dünyanın elə böyük dövlətləri dilindən deyil ki, Azərbaycan dilini hər bir əcnəbi mütləq öyrənməlidir. Dili sevmək olar, torpağı sevmək olar, vətəni sevmək olar. Amma əcnəbinin Azərbaycana gəlişinin qarşısını bu cür metodlarla almaq zor verilməzdir. Deputat Çingiz Gənizadə yetkinlik yaşına çatmayan şəxslərlə bağlı məcəllənin müddalarına dəyişiklik olunmasına diqqət çəkib. Onun fikrincə, valideynlərindən biri Azərbaycan vətəndaşı olan yetkinlik yaşına çatmayan şəxsə xarici miqranta tətbiq edilən 90 gün müddəti tətbiq olunmamalıdır. Valideyni ölkədə qaldıqca onun da qalmasına olan əngəl aradan qaldırılmalıdır. Uşağın istirahət, müalicə üçün ölkədən çıxarılması müddəasına baxılmalıdır. Layihəyə görə hər iki valideyn uşağın ölkədən çıxarılmasına icazə verməlidir. O, bu və digər səbəb üzündən valideynin ikisindən birini tapmaq mümkün olmadıqda, yerli icra orqanlarının ərayişi əsasında uşağın ölkədən çıxarılması təcrübəsini tətbiq etməyə təklif edib. Layihədə sərhədyanı miqrasiyanın tənzimlənməməsi, vahid miqrasiya uçotu aparılması, qaçqınların statusu məsələsinin məcəllədə əksini tapması zəruri hesab edilib. BMT Azərbaycan nümayəndəliyinin əməkdaşı Aleksandr Novikov layihənin ictimaiyyəti müzakirəsinə çıxarılmadığına təəssüf ifadə edib. Qaçqınların status məsələsi əksini tapmadığı üçün bu problemin necə həll olunmasının açıq olmadığını bildirib. Digər tərəfdən BMT təmsilçisi məcəllədə zorla geri göndərmə məsələsinin qapanmasını istəyib. Bunun yol verilməz olduğunu söyləyib. Natiqlər xarici ölkələrdə yaşayan azərbaycanlılar miqrant olaraq Azərbaycana gəldikdə xarici miqrantlardan fərqləndirmək üçün məcəlləyə soydaşlar anlayışının və onun izahının əlavə olunmasını təklif ediblər. Müzakirələrin yekunu olaraq iştirakçılar parlamentdə məcəllə layihəsi müzakirəsini təxirə salmağa çağırıblar. Bununla da ictimaiyyəti, maraqlı qrupların layihənin müzakirəsinə imkan yaratmağı mümkünlüyünə diqqət çəkiblər.